Mən oğlumun ailəsinin dağılmağına sevinə bilmərəm. Mən bunu istəmirdim. İlk gündən də bunu deyirdim. Qismət beləymiş. Əslində olan dırnağında göstərər. O qız bir gün əməlində həmin nadürüst kişinin qızı olduğunu göstərəcək. Sən anan, mən səni səndən çox istəyirəm. Bax, sən mənim balamsın. Vicdan Haqqı serialı 3 fevral saat 21.15'de. Baş sponsor Saliton Mağazalar Şəbəkəsi. Rəsmi sponsor Spark İnşaat.